Media Doktor, sağlığın varlığında. Hər vaxtınız xeyir olsun. Media FM-in efirində Media Doktoru dinləyirsiniz. Media Doktorun efirini sizə hər zaman mən Sona Bunina təqdim edirəm və biz başladıq. Bugün ürək qüsurlarından danışacağıq. Əslində dildə çox rahat səslənməsinə baxmayaraq heç də bu qədər toz bəmbə bir mövzu deyil. Odur ki, dinləyicilərimizə diqqətli olmağa və bu mövzuyla da bağlı sualları varsa hər kəsi efirimizə də suallarını ünvanlamağa çağırıram. Vaxt itirmədən doktorumuzu salamlayacağım. Kardioloq, aritmoloq doktorumuz Günay Rəhimova ilə Avropa Beynəlxalq Hospitalının mütəxəssisi. Biz efirimizə və mövzumuza başlayırıq. Siz də diqqətli olun. Sükan arxasında olan hər kəsə uğurlu yol arzulayıram. Yolunuz açıq olsun və həftə sonudur. Yavaş-yavaş belə deyə insanlar o həftənin gərginliyin üzərindən atmağa və dincəlməyə çalışır. Hər birinizə xoş həftə sonu arzusuyla. Doktor, xoş gəldiniz. Xoş gördük. Hər vaxtınız xeyir olsun. Doktor, yetəri qədər artıq bu sahədə siz öz çəkisi ilə tanınan həkimlərimizdənsiz və bugün danışacağımız mövzu ki, ürək qüsurları. Hətta Dünya Səhiyyə Təşkilatı bu mövzuya insanların və eyni zamanda həmin problemlə əziyyət çəkən insanların diqqətini çəkmək üçün belə bir gün də təsis edib. Mən öncə sizə belə bir sual verəcəm. Əslində biz ürək qüsurları dedikdə nəyi nəzərdə tuturuq? Yəni biz ümumiləşmiş baxacağıqsa buna, biz ürəyə aid bütün xəstəlikləri bura aid edə bilərik. Ya qüsur hətta doğruluq bu qədər deyil. maştablı. Bəli, maştabdadır. Qüsur doğruluq deyil. Əslində ürək qüsurları ayrıca bir mövzu kimi ürəyin dəlikləri, anadan gəlmə problemləri, ürəkdə müəyyən yer dəyişmə, yanlışlıq, yəni məsələn deyək ki, ürəyin müəyyən hissələrinin öz alışıq yerindən çıxmamağı, fərqli yerdən çıxmağı deyə deyəriksə, amma mən düşünürəm ki, biz bugün ürək qüsuru adı altında ürəyin bütün problemlərindən danışaq. O zaman doktor, yeni doğulmuşlardan başlayaq. Dünyada deməli belə bir statistika var. Məncə bu acınacaqlı bir statistikadır körpələr üçün, yeni doğulmuşlar üçün ki, hər il milyona yaxın uşaq ürək qüsuru ilə doğulur. Bunun təkcə 40 mini Amerika Birləşmiş Ştatlarına belə deyək statistikasına aiddir və eyni zamanda deyirlər ki, bu ölkədə doğulan uşaqların az qala 1% deməkdir. Yəni bu dünyada da böyük bir rəqəmdir əslində. 1 milyon hər il uşağın ürək qüsuru ilə doğulması və gələcəkdə bu 1 milyon ürək qüsurlu insan deməkdir. Təbii ki, onlar hələ böyük yaşlarına çata bilsələr, yaşaya bilsələr, ömürləri uzansa hələ. Bəli. Belə bir deyim, Azərbaycan da bu sırada geri qalmır. Bəli, təəssüflər olsun. Azərbaycandakı keçmişdə qalan, inşallah düşünürəm ki, keçmişdə qalan qohum evlilikləri, bəli, Azərbaycanda öz yenə də düşünürəm ki, bu nə vaxtsa keçmişə qovuşacaqdır, amma öz ürəyinə və övladlarının ürəyinə qarşı olan biganəsizlik, niyə öz ürəklərinə demsə, hamilə qadın ürəyini yoxlatdırmaması, öz övladının ana bətnində də yoxlanılmaması, çünki ana bətnində də ürəyə baxırlar, bilirsiniz. Bəli, bəli. Və hətta ana bətnində ürəyi təmir edirlər, yəni o dərəcədə ki, inkişaf edib, amma biz bu sahədə bir qədər geri qalmışıq. Heç kimin xətrinə dəymədən bunu demək istəyirəm. Niyə geri qalmışıq? Çünki biz bir qədər biganəyik sağlığımıza. Düşünürəm ki, bunlar keçmişdə qalacaq, çünki insanların indi maarifləndirilməsi çox ciddi şəkildə aparılır tərəfimizdən, bütün həkimlər tərəfindən. İnsanlar özləri diqqətli olmalıdır sağlıqlarına qarşı ki, düşünürəm daha diqqətlidirlər. Gənc nəsildə mən bunu görürəm artıq. Amma belə deyim, bu maarifləndirmədə və s. bunlar hamısı bir kənara, bir statistika var və o statistika göstərir ki, Azərbaycanda da ürək qüsurlu övladların, uşaqların dünyaya gəlməsi çox böyük maştabdadır. Doktor, həm də mən həmişə danışanda deyirəm ki, insan dəyişikliyə öz beynindən və özündən başlamalıdır. Dəyişikliyi ətrafdan gözləməməlidir. Dəfələrlə şahid olmuşam ki, həkimlər hamilə qadınlara deyəndə ki, ağır ürək qüsuru ilə övladınız doğulacaq, yəni doğulmaması daha məsləhətdir. Qadınlar çox böyük bir aqressiya ilə qarşılayırlar bunu ki, hörmət edirik seçimlərinə də, fikrimiz başqa cür anlaşılmasın. Amma biraz hadisələrə yanaşmağımızı dəyişməliyik. Mütləq. Bilirsiniz niyə? Sağlam fərd dünyaya gətirmək adına, bəli, yəni sağlam əslində fərdi, bir ömür sən özün də əziyyət çəkəcəksən onunla bərabər. Hələ öz ana olaraq əziyyətimizi bir kənara qoysaq, sağlam fərd dünyaya gətirmək adına mən düşünürəm ki, o məsələlərdə həkimi dinləmək lazımdır. Bəli. Çünki hamilə və maariflənmək lazımdır. Bəli, əgər bir qadın bir dəfə hamilə qalıbsa, demək ki, hamilə qalacaqdır. Yəni
Bəli. Və daha sağlam fərd dünyaya verməsi. Yəni dünyanın onsuz da bizim tərəfimizdən biz qadınlara qoyulan yükü nədən ibarətdir? Biz övlad bəxş edirik və nəsil artımını təmin edir. Amma bu nəsil nə qədər çox sağlam olarsa, təbii ki, o qədər daha yaxşı olar. Doktor, ürək qüsurlarının səbəbi nədir? Məsələn, niyə körpələr anadan gəlmə ürək qüsuru ilə doğulurlar? Bu daha çox anaya bağlı səbəbdir. Ananın övladına hamilə olarkən keçirdiyi virus infeksiyaları, müəyyən ciddi infeksiyalar. Doktor, bu hamiləliyin hansı həftələrini əhatə eləyir? Bütün həftələrini aiddir. Ürək formalaşana qədər olan həftədə daha çoxdur. İrsi faktor daşıya bilər. Buna mən çox rast gəlirəm. Qadının stresi çox önəmlidir. Məsələn, yenə də hamiləliyə qədər olan, bunu mütləq vurğulayacağım, qohum evlilikləri. Bunlar çox önəmlidir. Bunlar gətirib dölün ürəyinin xəstə formalaşmasına gətirib çıxardır və artıq doğulduqda da təbii ki, bu xəstə olur. Doktor, hamiləlikdə belə deyək, neçənci həftəsində artıq aşkar olunur ki, uşaqda ürək qüsuru var? Ürək döyüntü 5 həftəsindən formalaşır. Bəli. 5 həftəsindən biz artıq ürək döyüntünü hiss eləyirik. Amma ürək bir qədər böyüsə, deyək ki, 12 həftədən sonra artıq onda qüsurları aydın şəkildə görmək olur. Bunu təbii ki, diaqnostika ilə məşğul olan həkimlər baxırlar. Biz kardioloqlardan da yaxşı bilirlər o qüsurları, hardadır, necədir, nədir və o həftədə artıq biz görə bilirik ki, o həftədə hamiləliyi sonlandırmaq mümkündür. Yəni o həftədə görmək mümkün olur. Ana da bu barədə maariflənir. Artıq qeyri qalan seçim ananın özünə verilir. Və məsələn, bayaq sizə dediyim, müşahidə olduğum hadisələr qadının həkimə gec gəlməsi səbəbli 7-ci ayında aşkarlanmışdı. Çox gec idi və qadın 7 ayına qədər hamiləliyini böyütmüşdü, gətirib çıxarmışdı və həkim də həm də irad tutdu ki, niyə indiyə qədər müayinə olunmamısan? Həm də biz buradan doktor, bu ürək qüsurlarından danışarkən qadınlarımızı vaxtaşırı hamiləlikdə və eyni zamanda hamilə qalan kimi, hamiləliyi hiss edən kimi həkimə gəlmələrinə səsləməliyik. Mütləq. Bu təbii ki, ürək xəstəliklərinə aid deyil. Bəli, həm bir çox xəstəliklərə. Ürəyi də burada mütləq yoxlanılmalıdır. Bəli. Bir bəsit misal göstərəcəm. 2 gün bundan qabaq bir hamilə qadın gəlib yanıma. 6 ya 7 aylıq artıq hamilədir. İlk hamiləliyidir. Qadının özünün ürəyində ciddi qüsuru var. Hamiləliyə mane ola biləcək qüsurdur. Və ən böyük problem odur ki, qadın bunu hamilə qalmamışdan öncə bilir. Bilir, həllini də bilir. Maariflənib Instagram üzərindən və ya digər sosial şəbəkələrdən maariflənib və hamilə qalıbdı. Çox da mən bu sözlər deyəndə dedi ki, doktor, mən hər şey haqqında xəbərdaram. Mən bilirəm ürəyimin qüsurlu olduğunu da bilirəm, amma deyirəm ki, bəs bu axı bu övladınız üçün də haqsızlıqdır. Niyə bunu eləmisiniz? Və məsələ budur ki, hamiləlik sırasında da ona bu dəqiqə edə biləcəyimiz bir şey yoxdur. Yəni nəinki hələ fərqində olmayanlar, fərqində olanlar gedib hamilə qalırlar. Yəni ürək qüsurudur, hər nədirsə sizdə düzəldilməlidir və ya siz hamiləsiniz, bu barədə xəbəriniz yoxdursa, siz bunu bilməlisiniz, fərqinə varmalısınız ilk həftələrdə. Çünki dölü belə deyək də, döldən azad ola biləcək zamana qədər bilməlisiniz. Və üçüncüsü də ki, sizin övladınızın ürəyində qüsur varsa, bunu tez bir zamanda bilməlisiniz. Nəinki bu artıq çox formalaşmış bir bətin daxili körpə olduqda buna yanaşma tam fərqlidir. Doktor, niyəsə hamiləliyə çox bəsit bir mövzu kimi yanaşır insanlar. Çox bəsit bir hal kimi yanaşırlar. Halbuki hamiləlik çox mürəkkəb bir prosesdir. Bir şey ki, insanın orqanizmində daha bir insan yaranır. Sadəcə bunun hər kəsdə olması, sıx olması bəlkə də onu adiləşdirir. Halbuki o adi proses deyil. Niyə qadınlarımız böyrəyini, ürəyini, orqanlarının sağlam olmasını, hətta dişlərinin belə kariyesinin olub-olmamasını hamiləlikdən öncə nəzərə almırlar. Çünki hamiləlik o qədər təhlükəli bir dönəmdir ki, sonra da biz günahı həkimlərdə axtarırıq. Məsələn, bir neçə ayından sonra başlayır böyrəkdə ciddi problemlər yaşanmağa. Gəl həkimlər, indi xilas eləyin qadını. Biz Sonxan, burada belə bir məsələ var. Siz danışa-danışa düşünürdüm. Bu daha çox rayonlarda, əyalətlərdə bu sosial problemlərdir. Çünki qadını mütləq şəkildə qaynata aparmalıdır həkimə. Onların nəzarəti ilə niyəsə bu iş olmalıdır, nəinki həyat yoldaşının. Və hələ bunun da başlanğıcına gəlsək, məsələn, bu qadını yetişdirən ana, o maarifləndirməlidir öz qızını, sonra ailə həyatı. Görək analar özləri bilirmi ki, hələ maarifləndirsinlər doktor? Bu bir qədər sosial məsələdir. Amma mən məsələn nəyə diqqət edirəm? Rayonlarda da hər yerdə internet var. Düzdürmü? Hər İstəyən sosial şəbəkədən istifadə edir. İstəyən doğru maariflənər. Yəni sosial şəbəkədən də doğru istifadə var, qeyri-doğru istifadə var. Yəni doğru istifadədə biz həkimlər dayanmadan bu barədə danışırıq axı. Bir də doktor, bu məsələdə mən bəylərində rolunu vurğulamaq istəyirəm. Mən istəyirəm həkim olaraq siz də bunu deyəsiz.
əminəm ki, rastda gəlirsiniz. Kişilərin demək olar ki, hamiləlik söhbətinin tam kənarında qalması. Niyə yəni bu övlad 2 nəfərin iştirakı ilə olubsa, niyə ata bu dərəcədə kənarda tutulur? Sanki bir məlhəm mövzumuş kimi ona heç nə deyilmir. Ata hamiləliyi ümumiyyətlə izləmir. Bu rayonlarda xüsusilə belədir. Ata ümumiyyətlə hamiləlikdə iştirak eləmir. Bəli. Sadəcə övlad olduqdan sonra. Bəli, qadının yanında olmur, qadına dəstək olmur. Niyə onlar həkimə bir yerdə getmirlər? Çox qəribə yanaşmalar var. Yəni bizim o stereotiplərimiz nəyə görədir anlaya bilmirəm. Və niyə bu qadın hər səfərində mən çox təəccüb. Niyə bu qadın qaynana və qaynatanın əslən mərhəm olan məsələ oradır da, düzdür? Niyə onların nəzarəti ilə getməlidir həkimə? Ya o stereotip heç cürə qırıla bilmir. Bəlkə də doktor elə buna görədir ki, biz dəfələrlə övladını atan atalar görürük. Məhz ona görə ki, uşaq xəstə doğuldu. Yəni insan dərk eləmir ki, biz burada şərikliyik bu məsələdə. Yəni onun hələ mahiyyətini dərk eləmir. Türklərdə ara sıra belə bir söz eşidirəm, çox bəyənirəm onu. Həyat yoldaşı hamilə olanda kişi biz hamiləyik deyə elan eləyir. Yəni biz hamiləyik, qadın hamilədir deyə yox. Sanki bizdə kobud formada deyəcəm, sanki maşın kimi qadın həm uşaq dünyaya gətirəcək və mənəvi olaraq heç kəs yanında dayanmır. Hətta Türkiyədə əgər səhv eləmirəmsə dekret verilirsə əgər, analıq məzuniyyəti ataya da verilir, atalıq məzuniyyəti var. Bu yaxınlarda oxudum ki, bizim Azərbaycanda da tətbiq olunacaq. Məncə o daha çox məsuliyyətə cəlb eləyə bilər o addımın olması. Həm də yəni bilirsinizmi doktor, bu həm də gələcəkdə bir övladın qayğısına qalmaq üçün də psixoloji hazırlıqdır. Hətta deyir ki, psixologiyada belə bir şey var, kişi hamiləlikdə daha çox stres alır, nəinki qadın. Çünki qadın fizioloji olaraq onsuz da ana olmağa hazırdır. Ancaq kişi şoka düşür. Nə baş verir? Mən ata oluram. Yəni həyat yoldaşımın bədəninin forması dəyişilir. Necə yəni mən böyük bir məsuliyyətin altına girirəm? Yəni olmazmı bu proseslərdə o iştirak eləsin və dərk eləsin ki, mən ata oluram? İştirak eləməlidir. Bəli. Bütün proseslərdə sonuna qədər. Nəinki o kişi xilağıdır, onun içinə demə, niyə deməməlidir? Qadının xəstəliklərindən mənim bayaq misal çəkdiyim məsələn xanım, o xəstəlik, ürək xəstəsi olan, mən çox ehtiyatla ondan danışdım. Çünki düşündüm ki, həyat yoldaşının yanında düzümü vurğulayıram ki, xanım sizin xəbəriniz varmı ki, bu xəstəlik anadan gəlmədir? Gördüm həyat yoldaşında xəbəri var, amma ikisi də bu addıma bərabər gedirlər. Ya çox təəccübləndim. Dəstək olması nə gözəldir. Bəli, nə yaxşı belə bəylərimiz var. Bəli, dəstəkdir, amma biz yenə də deyirəm, biz bütün ürək xəstəliklərimizdən xəbərdar olub, onları sağaldıb, sağlam vücudla hamilə qalmalıyıq. Bu çox önəmlidir. Doktor, ürək qüsuru ilə doğulan körpə ilə necə davranılır? Doğulan kimi mənim bildiyim dövlət xəstəxanalarında elə özəldə də belədir. Anaya məlumat verir. Çünki ona bir kardioloq baxır. İlk öncə neonatoloq baxır, ürəyini dinləyir, sonra anaya məlumat verir ki, sizin övladınız ürək qüsurlu doğulubdur. O uşağa ekokardioqrafiya icra olunur və qüsurun hansı dərəcədə ağır olmağı izah olunur. Elə qüsurlar var ki, Soham, onlar müəyyən yaş dövründən sonra öz-özünə keçib gedir. Bunlar məsəl üçün müəyyən dəliklərdir. Mən çox tibbi terminologiya girmək istəmirəm. Bu müəyyən dəliklər var ki, uşağın müəyyən yaşına, 3 yaşına qədər, 8 yaşına qədər bağlana bilir, qapana bilir və burada da anaya məlumat verilir ki, bu dəlikdir, narahat olmayın, filan yaşda bağlanma ehtimalı böyükdür və ya uzağa filan yaşda bağlanacaqdır. Siz sadəcə mütəmadi olaraq kardioloqa gedin ki, birdən dəlik böyüyər. Həqiqətən də bu uşaqlar bizim nəzarətimizdədirlər və müəyyən yaşdan sonra o dəlik qapanır. Amma elə dəliklər var ki, kardioloq öncədən bilir ki, bu heç vaxt qapanmayacaqdır. Aydındır. Bu barədə artıq maarifləndirilir və uşaq cərrahiyyəsi Azərbaycanda kifayət qədər güclüdür və uşaq cərrahına yönləndirilir ki, nə qədər tez tikilsə dəlik, o qədər yaxşı. Düzdür, orada da müəyyən uşağın çəkisi nəzərə alınır. Məsələn, uşaq ürək damar cərrahı deyir ki, müəyyən çəkiyə çatdırılsın, mən onu əməliyyat edəcəm və vaxtında əməliyyat, vaxtında da uşağın yenə də sağlam şəkildə cəmiyyətə qovuşmasını təmin edir. Doktor, fasiləmiz olacaq. Fasilənin ardından bunu deyək ki, müdaxilə olunmazsa həmin uşaqlara nə gözləyir? Yəni o dəliyin qapatılmaması nə kimi risklərə gətirib çıxara bilər? Media Doktor davam edir. Biz davam edirik efirimizə. Hal-hazırda siz bizi 105.5 FM-in dalğasında dinləyirsiniz. Eyni zamanda Media FM-in saytına daxil olaraq bizi canlı izləyə bilərsiniz. YouTube-dan bizi canlı izləyə bilərsiniz. Elə izləyicilərimizi də salamlayıram. Hər birinizə uğurlar arzulayıram. Həftə sonu istirahətə hazırlaşan insanlara uğurlu istirahətlər diləyirəm və biz bugün 14 fevral ürək qüsurlu insanların dünyaya gəlməsi ilə bağlı aparılan maarifləndirmə işləri, onların maarifləndirilməsi, ətrafdakı insanların maarifləndirilməsi ilə bağlı bir günü qeyd edirik. Günə özəl olaraq studiyamızın qonağı Avropa Beynəlxalq Hospitalın kardioloq, aritmoloq mütəxəssisi Günay Rəhimovadır. Doktorumuz fasilədən öncə bizə vurğuladı ki,
ürək qüsuru ilə doğulan uşaqların bəziləri, daha doğrusu ürək dəlikləri ilə belə deyək, parok olaraq tanınır el arasında, eləmi doktor? Parok olaraq bilirlər. Paroklu dünyaya gələn uşaqların bir qismindəki o parok deyilən problem zamanla öz-özünə yox ola bilir. Ancaq bəziləri var ki, həkim bilir ki, həmin o problem qapanmayacaq, uşaqlar əməliyyat olunmalıdır. Və mən belə bir sual ünvanladım doktorumuza ki, əgər həmin o əməliyyat aparılmazsa, həmin uşaqlar hansı riskləri daşıyır? Ölümdən başlamış ürək çatışmamazlığına qədər gedən mərhələ. Yəni mən ən pisi ölüm və ya orta mərhələ və onun qədər pis olan ürək çatışmamazlığı. Yəni uşaq boğulmağa başlayır, yol yeriyə bilmir, dodaqları gömgöy olur. Biz də bu arada bunu mütləq vurğulayacağam. Dodağın özünün göylüyü ilə dodaq ətrafı göylük qarışıq salınır. Ana təlaşla uşağı gətirir ki, uşağın dodağın ətrafı göyərir. Ətrafın göyərməyi ürəyə bağlı bir məsələ deyil. O nahiyədə damarlar çox zərif olur. Uşaq möhkəm qışqıranda, ağlayanda o nahiyə göyərə bilir. Bizdə önəmli olan ürək qüsuru dodağın özünün sianotik olmağıdır, yəni göy olmağıdır. Yəni mən də yanlış bilmişəm doktor indiyə qədər. Bəli, dodağın özünün göylüyü, bəli, ürək qüsurunun əlamətidir və ən ağır ürək qüsurlarında da bu şəkildə olur və uşağın anidən bayılması, uşağın anidən çox möhkəm təngənəfəs olaraq boğulması, çox sürətli ürək döyüntüləri, çox sürətli. Yəni uşağın ürəyi onsuz da sürətli döyülür. Yenə də analar təlaşa düşməsinlər. Amma bu artıq həddindən artıq sürətli döyüntü olur ki, ana özü hiss edir ki, bu nəsə bir fərqli bir məsələdir və bunlar ürək qüsurlu uşaqların əlamətləridir və bu gətirib uzun müddət bağlanmadıqda və s. biz böyük yaşda artıq o insanları görürük. Mən çox təəccüblənirəm. Mən deyirəm həmişə Azərbaycan xalqı dözümlü xalqdır. Bəzən 45 yaşında, 50 yaşında uşaqlığında elə ciddi qüsur olan insan bizim yanımıza gəlir ki, artıq nəfəs ala bilmir, həyat keyfiyyəti itib. Bu uşaqlıq qüsurudur. Doktor, niyə ona qədər, həmin vaxta qədər müayinə olunmur insanlar? Biganəlik, etinasızlıq. Yəni insan narahat olmurmu öz vəziyyətindən? Düşünürlər ki, bu normal haldır və ya düşünürlər ki, həkim lazımdır. Nəfəs almamaq normaldırmı? Türkə çarələrə gedirlər, türkə çarələr edirlər və artıq bəli düşünürlər. Bəzi insanlar, mən sizə bir söz deyim, bəzi insanlar düşünür ki, elə nəfəs almaq normaldır. Onlar gözəl nəfəsin, rahat nəfəsin nə olduğunu mənə elə gəlir ki, bilmirlər. Çox işləyirlər, qaçırlar ora, bura və s. və bu gətirib sonuçda artıq bizim yanımıza elə vəziyyətdə gəlib çıxırlar. Biz onları ürək damar cərrahına da göndərə bilmirik. Çünki nəyi tiksin? Böyümüş, bu qədər çox böyümüş dəliyi bir-birinə mi necə tiksin, ora necə yamaq qoysun, nə etsin? Artıq bu ağciyər arteriyasında təzyiq çox yüksəlmiş olur, xəstənin özünün təzyiqləri çox dəyişilmiş vəziyyətdə olur və elə vəziyyət gəlir çıxır ki, ürək damar cərrahında başını bulayaraq deyir ki, artıq çox gecdir. Təəssüflər olsun. TikTokdan izləyicimin biri yazır, təşəkkür edirəm fikrinizi bizimlə paylaşdığınız üçün. Deyir, Allah hər kəsə şəfa versin. Mənim oğlumda da var idi. 5 yaşında öz-özünə bağlandı. Həqiqətən şadam adınıza, çünki valideynlər bununla bağlı çox böyük həyəcan keçirirlər. Övlad canımızdan candır və onun dırnağına daş dəysə valideynlər nə vəziyyətə düşür, hər kəs çox yaxşı bilir. Allah heç bir valideyni övladı ilə sınağa çəkməsin və ürək qüsurları da bugün danışmağımız, maarifləndirməyimiz ona bağlıdır ki, birincisi hamilələr müayinələrdən qaçmasın. Xüsusilə də bölgələrimizə səslənirik buradan. Mütləq qadın hamiləliyi artıq bilinirsə, qadın həkimə getməlidir. Onun özünün öz sağlamlığı üçün də, dölün də sağlamlığı üçün həkim müayinələri mütləqdir. Olmazsa olmazdır. Bugün həm də artıq o dövr deyil. Hər kəs öz zamanı ilə müqayisə edir ki, ay biz belə, siz olan dövr bir başqaydı. İndi bir başqadır. Qidalar o deyil, mühit o deyil, ekologiya o deyil. Yəni həkimlər bunu dəfələrlə efirlərdən deyirlər ki, hal-hazırda hamilələr öz hamiləliyinə qarşı birincisi çox diqqətli olub hazırlaşmalıdır. Hazırlaşmamısınız və hamilə qalmısınızsa dərhal həkimə getmək lazımdır. Artıq oturub burada 3-ü, 4-ü, 5-i gözləmək lazım deyil. Ki 7-ci ayda həkim sizə desin ki, övladınızın çox ağır ürək qüsuru var. Xüsusilə də doktor, məsələn, hələ bu ginekoloji tərəflərinin də ginekoloqlarımız nə qədər danışır ki, elə problemlər ortaya çıxır ki, vaxtında qadınlar getməli və müayinə olmalıdır. UZİ-nin heç bir şüalanması yoxdur. Bunu dəfələrlə demişik, yenə deyirik. Heç bir şüalanması yoxdur. Ehtiyac varsa hər həftədə qadın gedib müayinə oluna bilər. Doktor, bir də məsələ nədir? Çox tez-tez rast gəldiyim, insanlardan eşitdiyim uşaqların idman dərsində
belə deyək, ürək getmələri şükürlər olsun indi artıq bu yığışılıb. Niyə? Çünki trenerlər çox ciddi yanaşmağa başlayıblar bu məsələlərə. Sağlamlıq kağızı olmadan heç bir uşağı idmana almırlar və çox vaxt orada da aşkarlanır ürək qüsurları. Niyə məsələn 13-14 yaşında fiziki gərginlikdə üzə çıxır ürək qüsuru? Yüksəlmiş adrenalin ürək döyüntülərini artırır. Və ürək deyək ki, sakit rejimdə işləyirsə 50-60 dəqiqədə vurursa, onun qüsuru üzə çıxmaya da bilər. O qüsur üzə çıxır ki, artıq o dərəcədə ürək döyüntü, ürək başa düşür ki, bunu çatdırmayacaqdır və bir bayılma, bir təngə nəfəslik, bir boğulma tutması, bir asmatik tutma kimi tutma baş verir və bu sırada bəli, ürək qüsurunun olduğu artıq həkimə aparırlar. Şükür ki və orada artıq bilinir ki, bəli qüsur var. Müəyyən aritmiyalar mənim birbaşa məşğul olduğum sahə aritmologiyadır deyə aritmiyalarla mənim yanıma uşaq gətirirlər ki, bunu idmandan kənarlaşdırdılar. Mən onda sual verirəm ki, yaxşı idmana gedənə qədər, tutaq ki 13 yaşı var, sizə bir dəfə maraqlı olmayıbdımı bu övladınızın ürəyində hansı problem var? Deyirlər ki, axı heç bir şikayət bildirmirdi. Ya ürək əksər hallarda şikayət bildirmir, bildirməməlidir. Yəni ürək sakit olmalıdır. Öz anatomiyasında sakit işləməlidir. Yəni siz əgər düşünürsünüzsə ki, bu vaxtacan şikayət bildirməyibdir və şikayət olmayıb, o deməkdir ki, qüsur yoxdur, yanlış düşünürsünüz. Yəni elə lal gedişatlı xəstəliklər var ki, həmçinin ürəyin özündə də, biz digər orqanlarda da bilirik. Məsələn, onkoloji xəstəliklər ağrı vermir, şikayət verməyə bilər uzun müddət. Bu ürəyə də aiddir. Uzun müddət qüsurlar özünü bir üzə verməyə bilər və günün birində elə bir üzə verər ki, bu onun son bir üzə verməyi ola bilər. Ona görə də bəli, xüsusən idmanda düz deyirsiniz, bu aralar trenerlərin ciddi şəkildə uşaqları yoxlandığını görürük. Bu sevindirici haldır. Bəli, idman müəllimləri çox həssas və diqqətli yanaşır bu məsələyə. Çünki bəzən valideyni məcbur eləməsin, gedib bunu eləməyəcək. Yəni trener ən azından deyir ki, yəni mən bu məsuliyyəti öhdəmə üzərimə götürə bilmərəm. Gələcəksə, çünki siz dediyiniz kimi orada fiziki olaraq yüklənəcək və hər hansı bir problemi varsa, əvvəllər amma çox şahid olurduq. Uşaqların zalda ürək getmələri olurdu. Yazıq trenerlər onları dərhal təcili yardıma çatdırırdı. Bəli. Ancaq belə hallar ən yaxşı indi bir başqa məsələ də var. Hərbi komissarlığa çağırılmalı. Bəli, onu da deyəcəydim. Komissarlıqda çox zaman bilinir. Birdən-birə gəlir, deyirəm ki, bəs necə birinci deyəsən onları 15 yaşlarında yoxlayırlar. Bəli. O yaşda cavan olan uşaqlar gəlir ki, bilirsiniz mən komissarlığa uşağı apardım, orada deyirlər problem. Komissarlığa qədər çatmamaq olar da, yəni o vaxta qədər də yoxlatdırmaq olar. Doktor, komissarlığa çatandan sonra hərbi xidmətdən mən olurmu həmin uşaqlar? Bəli, əgər ürəyində ürək qüsuru varsa, onlar hərbi xidmətdən azad olurlar. Bəzi yüksək diqqət tələb edən peşələr var. O yüksək tələb edən peşələrdə də axı mütəmadi, məsələn, Fövqəladə Hallar Nazirinin işçiləri, yanğın söndürənlər, pilotlar və dövlət orqanlarında yoxlanılır. Bəzən oradan da çıxıb göndərilirlər. Hətta bəzən bilirsiniz necə olur? Birinci, ikinci, üçüncü yoxlamada üzə çıxmayıb, dördüncü yoxlamada üzə çıxıbdı ki, məsələn, ona görə onlar mütəmadi yoxlanır və bu düşünürəm dövlətin bu strategiyası çox gözəl strategiyadır. Əlbəttə, həm dövlət özünü, həm orqanlar özünü belə deyək sığortalamış olur, həm də insanın sağlamlığını sığortalamış olur. Bu çox gözəl bir yanaşmadır. Doktor, belə deyək, məsələn, mən statistikanı bayaq səsləndirəndə dedim ki, o uşaqların çoxu belə deyək, böyük yaşına gəlib çatmırlar. Onlar hansı kateqoriyadır? Çox ağır ürək qüsurları. Artıq hansılar ki, ya fərqində deyil, uşaq doğulur, düşünür ki, belədir, bilmirəm, həkimə apara bilmədik, maddi imkan olmadı ki, bunu da mən eləmirəm, indi icbari tibbi sığorta yoxlanışa tam açıqdır hər kəs üçün. Ya aparmırlar, uşaq tələf olur, artıq boğularaq və s. Doktor, ürəyin bütün müayinələri sığortaya daxildirmi? Bəli, dövlət xəstəxanalarında bütün müayinələr sığortaya daxildir. Özəl xəstəxanalarda bütün əməliyyatlar icbari tibbi sığortaya daxildir. Nə gözəl. Bəli, özəl və dövlət hər ikisi. Hətta mən bildiyim qədərilə özəl klinikaların birinin rəhbəri dedi ki, hətta dedi biz burada sığortalanmanın sənədləşməsini belə gözləmirik. Bəli. Adamı dərhal əməliyyata alırıq da əməliyyatını edirik və sonra artıq tibbi yanaşmalar olur. O icazə var təxir salınmaz. Bəli, planlılar icbari tibbi sığortadan göndəriş götürürlər. Bəli, səliqəli bir formada. Eynən, təcillilər onlar təcili şəkildə alınır, yəni o gözləmir artıq. Ona görə bu əslində icbari tibbi sığortanın olması bir dövlət üçün və Azərbaycan kimi kiçik bir dövlət üçün çox gözəl bir avantajdır. Bəli, çox gözəl bir avantajdır. İndi o uşaqlar niyə gəlib çatmırlar? Çünki yoxlanmırlar. Uşaq boğulur və s. günün birində itirilir. Ona görə də tələf olurlar. İndi deyək ki, və ya ikinci halda deyək ki, ana fərqindədir, övladını apara bilər və ona o qədər ağır qüsurudur ki, artıq bu
eləsək də bir fərq etməyəcək deyə cərrahların deyə bildiyi də olur ki, bəzən onlar ondan da itirilirlər. Təəssüflər olsun. Doktor, bugün tibbin inkişafı nə dərəcədə ürək qüsurlarının aradan qaldırılmasına şans verdi? Onların ömrünün uzanmasına səbəb oldu? Hansı inkişaf ona gətirib çıxardı? Çünki həmin insanların uzun ömürlü yaşaması və eyni zamanda o ağır vəziyyətdən çıxarılmasına tibb çox böyük dəstək oldu əslində. Bəli, bütün dünyada və Azərbaycanda. Mən Azərbaycanı bütün dünyadan ayırmayacağam. Niyə? Çünki Azərbaycanda kardiologiya, kardiocərrahiyyə çox gözəl inkişaf edibdi. Yəni çox gözəl inkişaf edibdi. Bəli, şükürlər olsun. Cərrahlarımız ürək dəyişməni belə artıq icra etdilər. Bəli, ona görə də çox gözəl inkişaf edib. Mən bu sahədə Azərbaycandan danışacağam. İnkişaf o dərəcədə yaxşı mərhələdədir ki, bizim icra edə bilməyəcəyimiz bir əməliyyat yoxdur. Ürək sahəsində. Nə icra gözəl. edə bilmə. Məsələn, ürək sahəsində bu dəqiqə dünyada da, Azərbaycanda da heç kim deyə bilməz ki, kaş bu texnologiya olardı, bu əməliyyatı da edə bilərdik. Kaşlarımız yoxdur. Kaş yoxdur. Nə bizdə, nə dünyada, nə bizdə həmçinin. Yəni dünyada icra olunan hamısı Azərbaycanda kardiologiya icra olunur. Kaşlarımız yoxdur. Yetər ki, xəstələr ya pasiyentlər, insanlar həkimə gəlsinlər. İnanın, bir xanım vardı, ölkəmizin məşhur klinikalarından birində 4 damarı ciddi formada tutulmuş, əməliyyat olundu deyir. Cərrahlarımız məni qəbirdən çıxardılar. Həqiqətən inan, yəni bu kobud bəlkə də səslənir deyəndə, ancaq bugün həqiqətən cərrahlar o işi görürlər. İnsanların ömrünü ömür qatırlar. Çünki anju olana qədər, stentlər olana qədər, bypass əməliyyatları, ürək cərrahisi inkişaf eləyənə qədər nə qədər insan ömrünü itirirdi. Hələ bugün ölkəmizdə ən çox sevindiyim və bəyəndiyim məsələlərdən biri də bölgələrdə artıq periferiyada da gözəl ürək mərkəzlərinin olmasıdır ki, artıq anında müdaxilə olunur. Çünki həmin insanlar əvvəl paytaxta gəlib çatana qədər zaman itirirdilər. Çünki bilirik ürəkdə hər saniyə qızıldır, hər saat qızıldır, dəqiqə qızıldır. Ona görə bugün hətta bizim məsələn Gəncədə, Mingəçevirdə belə oturub çox gözəl müdaxilə edən cərrahlarımız var. Bu ürək açan bir mənzərədir. Bəli, hər bölgəyə yaradılıbdı ürək damar. Yaxın məsafələr nəzərə alınıbdı. Məsələn, mərkəzlərə çatdırılması üçün. Çatdırılması nə qədər məsələn, bir də əvvəllər məsələn Bakıya gəlirdilər. 4 saat, 5 saat zaman itirirdi, infarktdan itirilən zaman, amma indi o zaman itkisi də yoxdur. Bu çox gözəldir. Şükürlər olsun. Doktor, ürək qüsuru ilə dünyaya gələn bir xanım ya da bəy ata ola bilərmi, ana ola bilərmi? Çünki siz bilirsiniz, o ürək getmələr kimi ürək qüsurlarına da qarşı cəmiyyətdə yanaşma bir mənalı deyil. Hətta arxadan dolanan səslərlə, yəni elçi getməyin xəstədir. Elə qüsurlar var ki, xeyr, onlar ana ola bilməzlər. Niyə? Çünki hamiləlik sırasında o qüsur daha da ağırlaşıb. Doktor, bunlar çoxdurmu? Həmin kateqoriyada olan insan çoxdur, bəli, çoxdur. Ürək qüsuru ilə ağırlaşıb onun ananın ölümünə də səbəb ola bilər. Hələ mən dölü bir kənara qoyuram. Çünki hamiləlik özü qadın vücudu üçün bir risk faktorudur, bir ağırlaşmadır, bir çətinlikdir və o qadınlar eləməz hamiləlik sırasında və ya hətta doğuş sırasında da tələf olurlar. Ona görə də bəzən bəli qadağalar var. Əgər həll oluna biləsi ürək qüsurudursa, anaya yenə də əvvəlcədən xəbərdarlıq olunur ki, həll oluna biləsi ürək qüsurudur. Gəlin əvvəlcə ürək qüsurunuzu həll eləyək, sonra siz sağlam şəkildə hamilə qala bilərsiniz. Amma həll oluna bilməyən ürək qüsurları da var ki, insana eşitmisiniz deyil ki, nə yaşayar. Düzdürmü? Nə qədər yaşayıb filan dərmanlarla yaşayır. O qadınlara mən icazə vermirəm hamilə qalmağa. Yəni artıq onlar dərmanın aslı bir həyat sürürlər, təbii ki. Bəzən qadın seçim eləyir, mənim elə xəstələrim var, özü ilə övlad arasında deyir ki, ev yoxdur, qoy mənə nəsə olsun, amma özümdən sonra bir iz buraxım. Yəni bacardığım qədər maarifləndirməyə çalışıram ki, bunu etməyin. Bu yola getməyə dəyməz. Ana itirildikdən sonra övlad nəyə lazımdır? Bəli. Yəni doktor, bəzən deyirlər ki, sonradan ürək qüsuru oldu. Olur. Sonradan olan ürək qüsurları necə olur? Bəli, qapaqlar, revmatik, biz bilirsiniz, dəniz ətrafı ölkəyi və revmatizma bizdə xüsusi bəzən bəzi bu Quba Qusar Xaçmaz tərəfdə, Mingəçevir tərəfdə həddindən artıq çox rast gəlinir və o mitral qapaqlar ürəyimizi məhv edir. Olur mitral qüsurlar, aorta qüsurları, aorta qapaq çaçmamazlığı, qapaq çaçmamazlıqlar belə deyib, bunlar da qüsurların içərisindədirlər və yaxud da ki, hətta sonradan yarana bilən dəliklər ola bilər. Bunlar nədən yaranır? İnfarkt sonrası ola bilər. İnsan çox ağır bir əşya qaldırdıqda, yəni vücudunun çəkə bilməyəcəyi qədər əşya qaldırdıqda orada bir cırılma ola
bilər. Bəli, o qüsurları da biz sonradan qazanırıq. Sonra siz bayaq çürük dişlərə toxundunuz. Kariesli dişlər özləri hər zaman bir qapıdır ürək qapaqlarının zədələnməsi üçün və bunlar gətirir ürək qapaqlarında elə qüsurlar əmələ gətirir ki, o qüsurlar artıq cərrahi əməliyyatla təmizlənməli, açılmalı, dəyişdirilməli vəziyyətə gəlib çıxır. Bunlar sonradan qazanma qüsurlardır. Kiməsə desəz ki, ağır yük qaldırma ürəyin zədələnər. Məsələn, toxuma yırtıqlarını düşünərlər, bel yırtığını düşünərlər, amma ürək yırtığını heç kəs düşünməz. Bəli, bir maşını çalışıbdı bacardığı qədər, deyəsən o nəsə bir göstərilmiş, şou göstərilmiş nəysə, maşını kəndirlə çəkməyə çalışarkən ürəyin içərisində belə diseksiya dediyimiz bir vəziyyət olmuşdu. Aort qapağının diseksiyası ən təhlükəli diseksiyadır. Niyə? Cırılmağa başladı mı bütün aşağıya doğru cırıla gedir və cərrahların ən çox icra etdiyi ən uzun saat 10 saat, 12 saat, 18-20 saat o xəstənin üzərində bəzən ürək tikilir boya-boy. Bütün boya-boy cırıldığı nahiyədən tikilir, damarlara qədər cırılma gedir. Ona görə də təbii ki, o qədər ifrati yükün qaldırılmasında bəzən pəhlivanlar məsələn insan deyir ki, mən də güclüyəm, mən də eləyərəm. Pəhlivanlarda da cırıla bilər, o güclü dediyi insanda da cırıla bilər. Doktor, hansı mənzərələr gözümün qabağına gəldi? Bu ağırlıq qaldırmada, ağır çəki qaldırmada bəzən görürsünüz ki, insan o ağırlığı qaldırdığı ilə aşıb düşür. Bəli, aşıb düşür. Orada da çünki yırtılma və ya cırılma olur. Və bəzən məsələn özünüz toxundunuz, yaxşı məqama toxundunuz. Bu idman zallarındakı ağırlıq qaldırma əslində ən təhlükəli idman növüdür. Mən hər zaman onu deyirəm. Bəli, ağırlıq qaldırma. Onlar nə edirlər? Baxın, bizim əzələlərimiz əzələdir. Siz görürsüz də idmançıların bədəni necə olur? Çox əzələli, kütləli və ürək də bir əzələ olduğuna görə biz onu da əzələləndiririk ağır qaldırmaqla. İçərisi qalınlaşır və orada da onun o ağırlıq qaldırma ilə birbaşa olmasa da dolayı ürək qüsuru əmələ gəlir və o ürək qüsuru da birbaşa öldürməsə də dolayı öldürə bilir. Ona görə mən hər zaman ağırlıq qaldırmaya xüsusi diqqət çəkirəm. Yəni təhlükəli, sevilməyən kardioloqlar tərəfindən istənilməyən bir idman növüdür. Yəni bu arada doktorumuzla əlaqə saxlamaq üçün əlaqə nömrəsini diqqətinizə çatdırım. 055 911 68 08 nömrəsini yığaraq Günay xanımla əlaqə saxlaya bilərsiniz. Doktor kardioloq və aritmoloq mütəxəssisdir. Avropa Beynəlxalq Hospitalda fəaliyyət göstərir. Bir daha vurğulayıram, 055 911 68 08 nömrəsi ilə əlaqə saxlaya bilərsiniz. Birbaşa efirimizə sualınızı ünvanlamaq istəyirsiniz, 055 999 10 55-i yığa bilərsiniz. Buyurun, sualınız varsa, hər hansı bir narahatlığınız və şikayətiniz varsa ünvanlayın. Biz də sizin sualınızı cavablandıraq. Ürək qüsurlarından danışırıq. Anadan gəlmə və sonradan qazanılan ürək qüsurları ki, onlara necə yanaşmaq lazımdır, onları necə aradan qaldırmaq lazımdır və 14 fevralda məhz ürək qüsuru ilə dünyaya gələn, ürək qüsurundan əziyyət çəkən insanların maarifləndirilməsi günü kimi tarixdə qalıb. Doktor, mən istəyirəm bir qədər başqa bir sahədə maarifləndirmə işi aparaq. Nədir? Bəzən məktəbdə, cəmiyyətdə, ailəsində, nəsildə ürək qüsurundan əziyyət çəkən insanlara qarşı yanaşma bir mənalı olmur. Onların ətrafında olan insanlar nə etməlidir? Onlar narahat olarsa həkimə qədərki müdaxilələri nə olmalıdır? Onlarla bir evdə yaşayan insan nələrə diqqət etməlidir? Onlarla necə davranmalıdır? Burada xüsusi diqqət olunacaq bir şeylər varmı? Əvvəla nəzarətimdə olan uşaqlar, ürək xəstəliyi olan uşaqlar, birinci mən ananı maarifləndirirəm, ana məktəbi maarifləndirir. Çünki o uşağa nəzarət məktəbdə o 6 saat, 7 saat müddətində müəllimlər və yandakı köməkçilərin üzərindədirsə, onlar maariflənir ki, bu uşaq ürək qüsurludur. Yəni bu uşağa hər şey ola bilər, hər an ola bilər. Ona görə yəni müəllimlərin diqqəti digər uşaqların diqqətindən bunun üzərinə daha çox olmalıdır. Digər uşaqlarla möhkəm aktiv idman dərslərində iştirak etməməlidir və yaxud da ki, idman dərslərində iştirak edirsə növü bizə bildirilməlidir, hansı, necə oldu. Digər uşaqlarla o koridora qaçdıqda uşaqlar qaçışma və s. və diqqət olunmalıdır. Bu uşaq bayılarsa ona necə yardım olmalı? Ana maariflənir, ana da bacardığı qədər müəllimləri maarifləndirir. Bu birinci. İkinci bir daha ağır vəziyyətə toxunacağım. Bir qədər siz bayaq bunu dediniz. O xüsusən qadınlar, qızlar ailə qurduqda onlara bildirilir ki, bəs bu ailə qüsurludur və s. və axıra. Mən düşünürəm ki, təbii ki, ailə quranda hər iki tərəf digər tərəfdə səmimi şəkildə öz xəstəliklərini etiraf etməlidir bir-birinə. Çünki seçim bu mütləq verilməlidir kənardakı şəxsə. Bu bildirilməlidir. Amma
daha çox bu cəmiyyətə bu dərəcədə geniş vüsat şəklində çatdırılmamalıdır. Çünki bizim cəmiyyət hələ ki onu başa düşmür də, qəbul eləmir də, hətta bir qədər fərqli cür baxır o insanlara. Yəni o insanın ürəyinin qüsurlu olmağı insan seçimi deyil, onun günahı deyil. Yəni halbuki bu gün Amerika cəmiyyətinə baxsaq, onlar hətta şizofreniyanı belə inteqrasiya etmiş bir formada müalicə etməyə çalışırlar. Ailəsində qalsın, ailənin yanında qalsın, sevgi görsün, ünsiyyətlə davam eləsin. Çox ağır forma deyilsə, şizofreniya belə evlərə verilir. Yəni biz ürək qüsurunu bu gün insanın üzünə bu formada vururuqsa, yəni insan xəstə deyilsə də xəstə edərik biz onu. Bəli. Bir də mən məsəl üçün daha çox doğum evlərində uşaq artıq ürək qüsurlu doğuldu, onu uşaq evinə atan analar görürəm. Artıq siz bunu etmisiniz. Bu uşaq dünyaya gətirmisiniz. Yəni vaxtında əslində ginekoloqu dinləmək lazımdır və ya müayinəyə gəlmək lazımdır, amma bu artıq olub. Bu birbaşa sizin günahı sizin üzərinizdədir. Günahı deyək ki də ananın üzərindədir və o uşağı atmaqla siz artıq yəni bir cəmiyyətə bir tamamilə məhv olmuş, bir tərəfdən ürəyi məhv olmuş, bir tərəfdən mənəvi məhv olmuş bir fərd buraxırsınız. Belə xəstə olduğu üçün atılan. Amma çox da yaxşı uşağının ömrünün sonuna qədər arxasında duran, onu həkimlərə aparan, onun yanında, onun hər əziyyətini çəkən analar da var. Onların da qarşısında baş əyirik təbii ki. Doktor, bir övlad ürək qüsuru ilə dünyaya gəlibsə, növbəti dəfə hamiləliklərdə yeni gözlənilirmi? Bəli, gözlənilir, amma mən burada genetik analizlərin müəyyən xəstəliklərdə önəmini vurğulayacağam. Ürək qüsurlarda varmı orada? Bəli, orada da ürək qüsurlarına mütləq ki, genetik analizlər var, analar yoxlanılmalıdır. Xüsusən bu qohum evliliklərinə dönə-dönə deyirəm şamil olunur. Daha çox xala uşaqlarının arasındakı evliliklərdə düzdür, bütün qohum evlilikləri alqışlanmır, amma burada faiz nisbəti daha çox rast gəlinir və onlarda müəyyən genetik analizlər olmalıdır ki, onlar da maarifləndirilsin ki, bax sənin bir övladın belədir, ikinci, üçüncü, dördüncüdə də olacaqdır. Yəni bunu biləsən, öncədən hazırlıqlı olasan. Genetik analizlər, qan analizləri, yenə də ananın keçirdiyi virus infeksiyaları, müəyyən hamiləlik daxili infeksiyalar, müəyyən digər başqa infeksiyalar, bunların hamısı bir toplum şəklində bilinməlidir ki, ana da bundan xəbərdar olsun. Doktor, belə övladı, belə deyək, ilk dəfə övladı ürək qüsuruyla olan hamilələr, qadınlar növbəti dəfə ekoya müraciət edə bilərmi? Eko çıxış yoludurmu? Ola bilərmi? Çıxış yolu ola bilərmi? Bəzən çıxış yoludur. Düzdür, təbii ki, buna dəyərli ginekoloqlarımız məndən daha yaxşı cavab verə bilərlər. İstəmirəm savadsız bir cavab verəm, onlar daha dərin bilirlər. Amma düşünürəm ki, bəli, orada sağlam səthi cavablandırırıq bunu. Orada sağlam hüceyrələr seçildiyinə görə düşünürəm ki, çıxış yolu olmuş ola bilər. Daha məntiqli görünür. Daha məntiqli. Kardioloq, aritmoloq Günay Rəhimova studiyamızın qonağıdır. Siz hal-hazırda 105.5 FM-dəsiz, Media FM-i dinləyirsiniz. Media Doktor layihəsi sizinlədir və mən verilişin aparıcısı Sona Buynina sualları ünvanlayıram doktorumuza və çalışıram ki, maksimum insanların ürəyindən gələ biləcək dərəcədə sualları verim, onları maraqlandıra biləcək, elin maraqlana biləcək sualları doktorumuzdan alım, cavablandırsın. Əgər sizin də hər hansı bir ağlınızda sual varsa, ola bilər evinizdə, ailənizdə, yaxınlarınızda sual, xəstəliyi ilə bağlı, vəziyyəti ilə bağlı sual ünvanlamaq istədiyiniz insanlar varsa, buyurun fikirlərinizi səsləndirin. Biz sizin suallarınızı cavablandıraq. 055 999 1055 ixtiyarınızdadır. Doktorla əlaqə saxlamaq üçün isə 055 911 68 08 nömrəsini yığa bilərsiniz. Doktor, belə deyək, ürək qüsuru ilə doğulan bir insan artıq valideyndən çıxdı vəziyyət, valideyn onu böyütdü, cəmiyyətə gətirdi, insan bir fərddir. Yəni o fərd artıq bundan sonra həyatına necə davam eləyəcək? O ağır ürək qüsuru ilə dünyaya gəlibsə, onun həyatı necə davam eləyəcək? Çətin davam edəcək Sonham. Çünki nəfəs darlığı var. Ürək qüsurlarının bir nömrəli çətinliyi nəfəs darlığıdır. Gözəl nəfəs almaq çox gözəldir. Ürək qüsurlarının ikinci bir əlaməti ciddi aritmiyalardır. Ürək döyüntünün qeyri-adi olmasıdır. O da çox ciddi şəkildə əziyyət verir. O zaman qapalı məkanlar da boğar onları. Boğur, bəli, qapalı məkanlar, əsnə stres faktorları, düzgün qidalanmamaq və s. bunlar gətirir, daha da xəstəliyin ağırlaşmasına gətirib çıxarda bilər. Amma bir cəmiyyətdə düşünürəm ki, indi bayaqdan danışırıq ki, kardiologiya bu qədər inkişaf eləyib və s. Onlara da yanaşma təbii ki, kardiologiyada hər cəhətdən müalicə, ən azından deyək ki,
qüsuru əməliyyatla bərpa edə bilmiriksə, dərmanlarla bu xəstələri rahatlaşdıra bilirik. Ona görə də kardioloqa müraciət o qədər önə. Ola bilər sizə və ya sizin övladınıza deyilsin ki, sən inoperablesan. Inop deyirik biz o xəstələr. Yəni sənə əməliyyat olmaz. Artıq mənasızdır etmə. O xəstələri dərmanlarla rahat saxlaya bilirik. Ona görə onlar müraciət eləsin ki, mən hansı dərmanları içərək başa düşdüyüm əməliyyat olmayacağam, belə də yaşayacağam, amma hansı dərmanları içərək keyfiyyətli yaşayım. Yəni həyat keyfiyyətini aşağı salmadan. Salmadan yaşayım və o xəstələrin təbii ki, dərmanları var. Doktor, ürək problemlərindən əziyyət çəkən insanlarda bəzən deyirlər ki, aqressiya olur. Onlar əsəbi olurlar. Əsəbi olmalarının bir səbəbi nədir? Bir neçə səbəbi var. Bir rahat yaşamamaq, yəni bizim kimi nəfəs həyatın almamaq, diskomfortu. İkincisi beyin qan dövranının pozulması. Yəni, deməli fizioloji göstəricilər də var. Bilirsiniz, bütün bədənə qanı pompalayan bir orqandır və o beyinə normal oksigen verə bilməyəndə o insanlar əsəbi də olacaq, fərqli də olacaq, davranışlar da dəyişəcəkdir. Bir də cəmiyyətdə olan, onlar məsələn işə götürmürlər, sosial faktor baxımından əziyyət çəkirlər, kasıb həyat tərzi, bunlar təbii ki, o əsəbiliyə gətirib çıxarda bilər. İstənilən halda müxtəlif xəstəliklərdə dəfələrlə aparıcısı olduğum layihələrin bu xəstəliklərin cəmiyyətə inteqrasiyası ilə bağlı mövzular danışmışıq. Fikirləşirəm ki, bu mövzuda da bunu danışmağımız önəmlidir. Down xəstəliyi kimi, nə bilim, hətta müxtəlif sahələrdə bəli fiziki məhdudiyyəti olan insanların işə alınması artıq işə götürənlər tərəfindən bir dərin düşünülməlidir. Dövlət proqramları da var, bilirəm, onların cəmiyyətə inteqrasiyası üçün, iş yerləri ilə təmin olunması üçün, cəmiyyətə qaynayıb qarışmaları üçün, yəni insan hər hansı bir fiziki məhdudiyyəti varsa, niyə o ətrafından təcrid olunsun? Niyə o asosial olsun? Niyə məsələn bir kitabxanada işləməsin həmin insan? Daha rahat işlər. Yəni daha rahat, daha onu incitməyəcək bir ofis şəraitində hər hansı bir işi niyə görməsin axı həmin insanlar? Mən bir neçə dəfə görmüşəm. Məsələn, asan xidmətdə işə alınır qüsurlu insanlar, yeriyə bilmir. İnanın çox xoşdur mənə. Mənə vətəndaş olaraq çox xoşdur. Mənə də xoşdur, bəli. Efirə hətta sevinirəm. Bir kanal var. O kanalda da mən onun ilk girişində məsələn görürəm ki, qüsurlu insanlar bizi qarşılayırlar, resepsiyonda otururlar. Çox gözəldir və həmçinin ürək qüsurlu insanlar da onlara ağır iş verilmədən müəyyən sahələrdə çalışdırıla bilərlər və bu çox gözəl bir şey. Düz ürək qüsurlu insan siz bu dediyiniz Down kimi və yaxud da ki əlil arabasına məhkum olan bir insan kimi kənardan anlaşılmaya da bilir ki, bunun ürək qüsuru var. Məsələn, elə bir ürək xəstəsi mən sizə göstərərəm ki, ağır ürək qüsuru var, amma siz onunla söhbətdən onu anlamarsınız. Bəli. Ya dərmanlarla rahatdır, ya ümumiyyətlə hələ ki heç bir simptomu bir üzə verilməyib. O insanlar cəmiyyətə qarışdırılmalıdır deyə düşünürəm. Əlbəttə. Və buna hər birimiz vətəndaş olaraq adekvat yanaşmalıyıq. Biz bugün məktəbdə övladımızın sinif yoldaşına adekvat yanaşmağı bacarmalıyıq ki, bunu övladımıza izah etməliyik. Övladımız ona düzgün yanaşmalıdır. Hər hansı fiziki məhdudiyyəti olan insanları, uşaqları barmaqla göstərmək lazım deyil. Çünki biz həyatda heç nədən sığortalanmamışıq. Biz səhər işə qapımızdan çıxanda biz bilmirik küçədə bizim başımıza nə iş gələcək. Biz evə necə qayıdacağıq, onu heç kəs bilmir. Ona görə də ətrafda olan insanlara qarşı biraz vicdanla yanaşmaq lazımdır. Daha duyarlı, bəli, daha insaflı. Diabet uşaqlar var. Onlar bilirsiniz, iynədən istifadə edir, müəllimlər maarifləndirilir, onlara iynə vurulur müəyyən mütəbət. Mən öz övladlarıma da onların da siniflərində var. Başa salıram, izah edirəm ki, bu onların seçimi deyil. Onlar da istəməzdi belə olsun, amma daha diqqətli o uşaqlarla daha fərqli yanaşmayla o özünü də hiss eləmədiyi təzə daha böyük sevgi göstərməklə məncə cəmiyyəti bu şəkildə də sağlamlaşdıra bilərik. Yəni həm də o insanlara dəstək olmuş ola bilərik paralelində. Çünki bəzən valideynlər elə bir aqressiv münasibət göstərir ki, mənim övladımın psixologiyası pozulur. Niyə belə bir vəziyyəti görməlidir? Yaxşı, sən övladını insan olaraq necə yetişdirirsən, o da çox böyük bir sualdır. Yəni bir dön özünə bax, görək sən övladını necə yetişdirirsən. Media Doktor davam edir. Media Doktor'u dinləyirsiniz. Media Doktor davam edirsiniz. Bizi Media FM-in efirində dinləyirsiniz 105.5 dalğasında. Əgər suallarınız varsa 055 999 1055-ə ünvanlaya bilərsiniz. Günay xanımla əlaqə saxlamaq istəyən dinləyicilərimiz və izləyicilərimiz 055 911 6808 nömrəsini yığa bilərlər. Bu arada onu da vurğulayım ki, siz Media FM-in saytından bizi izləyə bilərsiniz və YouTube səhifəmizdən bizi canlı olaraq da izləyə bilərsiniz və bütün buraxılışlarımız hər biri YouTube-a yerləşdirilir. İstənilən mövzu ilə bağlı girib verilişimizi
filmimizi başdan ayağa orada izləmə imkanınız var. Bugün ürək qüsurlarından danışıq. Çox təhlükəli olan vəziyyətlərdən biridir. Ətrafda belə insanlar varsa onlara qarşı duyarlı olmağımız, adekvat yanaşmağımız və onlara anlayışla yanaşmağımız cəmiyyət olaraq bizim də üzərimizə çox böyük yük qoyur. Valideynlərin üzərinə çox böyük yük qoyur ki, biz övladlarımızı maarifləndirməliyik. Belə uşaqların ola biləcəyi ilə bağlı belə deyək, bilgiləndirməliyik. Onların bilgisi olmalıdır bu barədə və daha səmimi olmalıyıq bu mövzularda. Nəinki o insanları barmaqla göstərib, həm də gələcəkdə övladımıza bir lazımsız bir şəxsiyyət tipi yaratmaq. Məsələn, eynək istifadə edən uşaqlara qarşı bəzən uşaqların çox sərt tənqid olur və biləsiniz ki, uşaqlar çox sərt tənqidçilərdir. Bunu valideynlər də çox yaxşı bilir ki, məsələn, o bullyingə uğramalar və s. elə hər biri buradan gəlib qaynaqlanır. Hər valideyn evladını qapısından belə deyə çıxarıb məktəbə yola salanda ən azından bir neçə kəlmə bu vəziyyətlərlə bağlı, bu məsələlərlə bağlı bir duyarlı olaraq bilgiləndirmə işi aparsa, əminəm ki, məktəblərdə də vəziyyət düzələcək. Sonra bilirsiniz, Sonham, o uşaqlar böyük travma ilə böyüyürlər. Və sonra biz deyəndə ki, cəmiyyətdə niyə bu fərd filan səhvi elədi? Biz niyə belə aqressiv oldu? Onların uşaqlıqlarına da bir nəzər yetirməliyik ki, cəmiyyətdə onlar necə qarşılandılar? Yəni hər bir fərd əslində anadan ana doğulduqda belə bir deyək ki, gözəl genlərlə doğulur, gözəllik etmək üçün doğulur, dünyada bir yaxşı dəyişiklik etmək üçün doğulur. Amma o fərdləri mən düşünürəm ki, zamanında travmatik biz edirik, bizim ətraf cəmiyyət edir və ona görə nə qədər sizin sözünüzə qüvvət, övladlarımızı doğru istiqamətdə insan sevgisi, insan ətrafın sevgisi ilə böyütsək, düşünürəm ki, biz hər il biraz daha gözəl cəmiyyətə qovuşmuş olarıq. Doktor, mən istəyirəm bugün əməliyyatdan sonraki vəziyyətlərdən də bir qədər danışaq. Çünki həmişə insanlar elə bilir ki, əməliyyat hər şey deməkdir və hər şey cərrahiyyə masasında qalır. Ürək qüsurlarına əməliyyatdan sonra vəziyyət necə davam eləyir, baxış necə davam eləyir? Biz əgər uşaqlardan danışırıqsa və bu dəqiqə dəliklərdən və s. danışırıqsa, anadan gəlmə ürək qüsurlarına, o qapaqlar, o belə deyim, o dəliklər bağlandıqdan sonra uşaq normal cəmiyyətə, normal ürək ilə qovuşur. Amma ananın üzərinə və valideynlərin üzərinə yük düşür ki, ildə bir dəfə, 2 ildə bir onu müayinələrə gətirsin. Müayinələrin içərisində ən önəmlisi ekokardioqrafiyadır qüsurlu uşaqlarda və müəyyən aritmiyalar sonradan meydana çıxa bilər ki, o qüsurlar tikildikdən sonra o aritmiyalarda Holter müayinəsi tərəfindən müəyyənləşdirilir. Amma bəzən məsələn sizin dediyiniz kimi düşünürlər ki, hə, bəli, bu oldu, artıq bitdi, daha sağlamdır, mən niyə həkimə aparım? Mən düşünürəm, orada biz həkimlərin üzərinə də müəyyən yük düşür ki, biz o datanı düzgün aparmalıyıq. Məsələn, pasiyentin özünə də bir mesaj getməlidir həkim tərəfindən və həkim köməkçilər tərəfindən ki, sizin qəbulunuzun vaxtıdır, siz gəlməlisiniz. İndi məsələn, adi bir heyvanı peyvənd elətdirən xəstəxanalardan bizə mesaj gəlir ki, məsələn, sizin pişiyinizin deyək ki, peyvənd zamanıdır. Bu həkimlərdə də bu duyarlılıq olmalıdır ki, insanlara qarşı göndərsin ki, gəlin vaxtında müayinələrdə. Bu bir mənalı bəzən qarşılanmır. İnsanlar niyəsə beyinlərində düşünürlər ki, həkim bunu qəsdən nəyisə xətrinə edir. Amma məhz qüsurlu, əməliyyat olunmuş xəstələr həqiqətən də mütəmadi həkim kontrolundan keçməlidirlər. Bugün qonağımız Günay Rəhimova, kardioloq, aritmoloq doktorumuz Avropa Beynəlxalq Hospitalda fəaliyyət göstərir. 055 911 68 08 nömrəsi ilə doktorumuzla əlaqə saxlaya bilərsiniz. Canlı efirimizin nömrəsi isə 055 999 1055-dir. Media efirin efirində bizi dinləyirsiniz 105.5 FM-də. Hardan izləməyinizdən asılı olmayaraq hər birinizə, xüsusən də sürücülər bizi dinlədiyi üçün hər birinizə uğurlu yol arzulayıram. Yollarınız hər zaman açıq olsun və ürək qüsurları ilə də bağlı danışdığımız məsələlər əslində çox ağrıdıcı və insanların da həm də əslində qorxduğu məsələlərdir. Çünki bir valideyn eşidəndə ki, övladında ürək qüsuru var, bilmirlər neyi nəsillər. Yəni çox böyük bir stres yaşayırlar, sanki böyük bir faciə. Yəni çox böyük bir bildiyimiz faciə baş verir. Yəni ailədəki bir gözlərinin ağı qarası övladlarında belə bir problem var. Allah bütün xəstələrə şəfa versin deyirəm, amma istənilən halda yenə tibbi üz tutub biraz sakitləşib nəticəsini gözləmək də önəmlidir. Səbirlə davranmaq, həkimlərin göstərdiyi yolla asta-asta bəli davam eləmək ki, məsələn bugün xarici ölkələrdə də görürük. Azərbaycanda belə bir vakaya rast gəlməmişəm. Ürək sanki burada olur və sanki çöldəymiş kimi görünür. Belə bir ürəyi olan uşaqlar olur. Məsələn xarici ölkələrdə
həmin uşaqlara qarşı valideynlərinin necə səbirlə yanaşması, onların qayğısını səhifələr var çəkməsi. elə, bəli. Bəli. Mən də izləyirəm o səhifələri. Əslində gözəldir. Azərbaycanda bəlkə də rast gəlinib əyalətlərdə olub, biz bilmirəm, rast gəlinməyə bilməz. Çünki biz qohum evliliklərlə zəngin ölkəyik. Rast gəlinib böyük ehtimalla. Hər səfərində bu qohum evlilikləri bu qədər çox vurğulayıram ki, əslində qanların bir-biri ilə təzədən birləşməkdənsə müxtəlif fərdlərlə qarışması daha gözəldir və daha biz məsələn hər zaman deyirik ki, tutaq ki, bir xarici vətəndaşla Azərbaycanlı evləndikdə onların necə gözəl övladları dünyaya gəlir. Metislər də amma olur. biz nə edirik? Biz əksinə eyni qanları eyni cür qarışdırırıq və xəstə fərdlərə rast gəlirik. Bəli. Və o gözəldir onların duyarlılığı, övladlarına qarşı, nəinki elə ətrafdan olan insanların da duyarlılığı gözəldir. Düşünürəm ki, zamanla bizim də cəmiyyətimiz ona doğru gedir, yaxşı olacaq hər şey. Bu hər bir məktəbdən başlayır, doktor. Bəli. Öncə biz məktəbdə beyinləri dəyişməliyik, özümüzdən dəyişikliyə başlamalıyıq. Biz daim dayanıb gözləyirik ki, kimsə gəlsin, hardasa bir inqilab eləsin ki, yəni bu sahədə bu dəyişikliyi edirik. Niyə biz bunu gözləyirik, özümüzdən başlamırıq? Məsələn, biz bugün evimizdə övladımıza o maarifləndirməni aparmaqla özümüzdən başlayırıq. Ən azından bizim evimizdə bu söhbət oldu. Ən azından bizim övladımız, məsələn, çöldə hər hansı bir fiziki məhdudiyyətli uşağı, böyüyü, kiçik fərqi yoxdur, cinsi fərqi yoxdur, dilinin fərqi yoxdur. Barmaqla göstərməyəcək onu. Ona duyarlı yanaşacaq. Əksinə biz onları öyrətməliyik ki, cəmiyyətdə belə insanları görərsinizsə, onlara maksimum kömək eləməyə çalışın. Onların avtobusa minib düşməsinə, hər hansı bir keçiddən keçməsinə, yəni duyarlı yanaşmağımız o insanların da cəmiyyətə inteqrasiyası, sosiallaşması üçün çox böyük bir avantaj olar. Mən hər zaman deyirəm, biz uşaqlara məktəbdə vətən sevgisi aşılayırıq, doğru olaraq. Bayraq sevgisi, belə deyim, dil sevgisi aşılayırıq. Amma məncə bunların yanında da müəllimlərin üzərinə böyük yük düşür. Biz bunların ən başında gələn insan sevgisi aşılamalıyıq. Çünki vətən sevgisi də, digər məsələlər də insan sevgisindən doğur. Yəni ona görə birinci insan sevgisi, yenə də deyirəm, bu müəllimlərin üzərinə də çox geniş, böyük bir yük düşür. Valideyndən sonra da müəllimlərin və ondan sonra da təbii ki, duyarlı övlad, gözəl övlad ətrafını da gözəlləşdirir və bu ətraf gözəlləşdikcə də bu get-gedə bir perimetrlə böyüyür. Doktor, bu günə son fikirlərinizi alaq sizdən zəhmət olmasa. Yəni gözəl günə təsadüf edir. Əslində 14 fevralı gözəl günə təsadüf edir ürək qüsurlu insanların maarifləndirilməsi. Düşünürəm ki, biz də bu gün kimlərinsə əgər beyninə bir cücərti qoyduqsa, biz də gözəl söhbət apardıq. Erkən diaqnoz həyat qurtarır. Mən hər zaman bunu bir kardioloq olaraq deyirəm. Nə qədər tez həkimə müraciət etsəniz, hətta heç bir xəstəliyiniz olmasa belə, siz vaxtında müəyyən ağırlaşmalardan qurtulmuş olacaqsınız. Bundan əminəm. Və son olaraq bir daha vurğulayım, əslində proqramımızın başlanğıcında mən statistikanı diqqətinizi çatdırdım ki, dünyada ürək qüsuru ilə doğulan bugün körpələrin sayı 1 milyondur. Təəssüflər olsun ki, əksəriyyəti onlar böyük yaşlarına gəlib çata bilmirlər, çox ağır ürək qüsurları ilə doğulduqları üçün. Ancaq bir yandan da çox sevindirici haldır ki, tibbin inkişaf etməsi, müayinələrin inkişaf etməsi, eyni zamanda müalicələrin, yəni müalicə yöntəmlərinin inkişaf etməsi onların çoxunun ömürlük yaşamasına, uzun ömür yaşamasına və eyni zamanda problemlərinin aradan qaldırılmasına yönəlik şans verir ərzində həm o insanlara, həm də onların doğmalarına. Çünki ən böyük faciəni elə valideynlər yaşayırlar belə bir xəbəri eşidəndə. Biz elə proqramımız boyu bunu danışdıq. İstənilən halda bir daha cəmiyyətimizə də buradan səslənək ki, hansı problemindən asılı olmayaraq, hansı fiziki qüsurundan, daha doğrusu məhdudiyyətindən asılı olmayaraq, bunu qüsur deməyimiz də doğru deyil, hansısa bir məhdudiyyətindən asılı olmayaraq görməsindən, əlində, ayağında hər hansı bir probleminin, düşüncəsində bir probleminin, görünüşündə bir probleminin olmasından asılı olmayaraq insanlara qarşı adekvat yanaşaq, duyarlı yanaşaq, cəmiyyət olaraq onların yerinə özümüzü qoya bilək. Yəni o empatiya hissini axır ki formalaşdıraq özümüzdə və buradan ən çox valideynlərə səslənirəm. Məktəblərdə övladlarınızın bu cür uşaqlara qarşı həssas yanaşması üçün evdə maarifləndirmə söhbətləri aparın, danışın övladlarınızla bu barədə. Nəinki özünüz də hətta aqressiya ilə qarşılayırsınız bunu. Övladınıza deməyiniz bir kənara qalsın, mən istəmirəm övladım elə bir sinifdə təhsil alsın deyib
müxtəlif valideyn qruplarında səsini başına atan valideynlər var. Bax, siz də bir oturub düşünün. Sizin övladınız sabah hər hansı bir xəstəliyi ya da fiziki məhdudiyyəti olmayacağı ilə bağlı sığortalıdırmı? Yəni siz bilirsinizmi sabah nə olacaq? Hər birimiz avtomobildən istifadə edirik. Hamımız ictimai nəqliyyatdan istifadə edirik. Bəli. Yəni sabah bilmirik kimin başına nə iş gələcək. Ona görə biraz vicdanı dilə gətirmək lazımdır. Vicdanla yanaşmaq lazımdır bu məsələlərə. Bir daha vurğulayıram, 14 fevral beynəlxalq ürək qüsurundan əziyyət çəkən insanların maarifləndirilməsi, eyni zamanda cəmiyyətin maarifləndirilməsi məsələləri ilə bağlı olan xüsusi bir gündür. Doktor, təsis olunması ilə bağlı bir yanaşma varmı? Niyə belə bir gün təsis olunub? Elə onu düşündüm mən, yəni düşünmürəm ki, eyni məhz 14 fevral ürək, yəni sevgi günüdür deyə düşünmürəm, mən də düşünmürəm. Amma yəni o barədə bir araşdıraram, bilmirəm mən. Çox maraqlı, amma istənilən halda həm burada söhbətin maarifləndirmə olması diqqətimi çox çəkdi. Çünki həqiqətən o uşaqlara qarşı çox diqqətli olmaq lazımdır ki, yəni yaxşı ki belə bir gün təsis olunub. Doktor, təşəkkür edirəm sizə. Çox sağ olun gəldiyiniz üçün. Kardioloq, aritmolog Günay Rəhimova studiyamızın qonağı idi. Avropa Beynəlxalq Hospitalın mütəxəssisi. 055 911 68 08 nömrəsi ilə doktorla əlaqə saxlaya bilərsiniz. Bir daha deyirəm, 055 911 68 08. Özünüzə yaxşı baxın. Biz ayrılan zaman yekunlaşdı. Sizinlə mən idim. Sona boynuna. Media Doktor, sağlığın varlığındır.